Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Vatandart 3-cü massivdən salamlayıram. Yeni tikilmiş, 2.25 sotda tikilmiş, 2 dikilmiş, mərtəbəli həyət evi təqdim eləyəcəm. Həyət evinin ümumi sahəsi 255 kvadratdır. 4 otaqdan ibarətdir, təmir yeni, əşyalı satılır, tam içə dolu əşyalı satılır. Vatandartın ən gözəl, elit nücəsindədir. Ərazi olaraq yaxşı bir ərazidir, kanalizasiya xətti var, şığı, qazı, su, işığı daimidir. Sənədlər kupçadır, ipotekiyə yararlıdır. Həyətində gördüyünüz kimi besetkəsi var. Ev özü beş daş kürsülüdür və kruknu ətrafına da fırlanmaq olar, yəni hasarın üstündə tikilməy. Gördüyünüz kimi xidmanı həyətidir, su axmaq üçün də yerlər qoyulub, dekorativ ağaclar əkilib, kamera sistemi var. Həyəti də gecə vaxtı qəşəng işıqlanır. Gəlin keçək evin də proyekt ilə sizi tanış eləyim. əsən zəhmət olmasa. 1-ci mərtəbə koridor və hamam otağı daxil istiponlandı, mətbəx daxil. Gördüyünüz kimi təmiri çox yenidir. Dizayn vasitəsi ilə zövqlə təmir olunub, keyfiyyətli və bahalı təmirdir. Evdə də gördüyünüz bütün əşyalar hamısı qiymətə daxildir. Sağ tərəfimdə mətbəx yerləşir. Gəlin 1-ci mətbəxlə tanış olaq. Mətbəx olanı sizəni də ev sahibi granit mərmər eləyib Qarşı tərəfi vitraj pəncərələrdir. Mətbəxinin aşağısı bütün anbardır. Yəni hardasa təxminən 10 tona yaxın soğan barı var. Mətbəx mebelləri də yığılıb və bütün elektronika quraşdırılıb qiymətə də daxildir. Hazır bir evdir. İnşallah kim alsa sağzanla yaşasın, gir yaşa bir evdir. Sənədlər dediyim kimi həm torpağın, həm də tikilinin kubsası var. İpoteka ilə də götürə bilərsiz. Gəlin keçək məhz sizə digər otaqları görsədim. Bura isə geniş, rahat qonaq otağıdır. Qonaq otağı da tam əşyalıdır, əşyaları yenidir. Burada gördüyünüz televizor, divan, mebellər də hamısı qiymətə daxildir. Bütün otaqlarda da konsern üçün yer nəzərdə tutulub. 1-ci mərtəbə ilə 2-ci mərtəbənin ara kəsməsi monolit betondur. Gəlin zəhmət olmasa birinci mərtəbədə olan ümummə hamam otağı ilə tanış olaq. Hamam otaqları geniş, rahatdır. İstifadə olunan bütün materiallar hamısı keyfiyyətli brend materiallardır. Və əlavə olaraq birinci mərtəbədə 2 yataq otağı var. Biri valideynlər üçün, biri isə uşaqlar üçün nəzərdə tutulub. İstiliyi sistemi kombidir, bütün otaqlarda radiatorlar quraşdırıb. Qazı, suyu, işığı daimidir. Burda gördüyünüz mebellər də qalacaq. Ev sahibi sadəcə öz geyimlərini götürüb çıxacaq. Çağ indi isə sizi uşaq otağı ilə tanış eləyim. Allah bütün övladları saxlasın, olmayanlara da nəsib eləsin. Geniş, rahatdır, kvadratındır. Burdakı gördüyünüz mebellər də qalacaq. Cəhənn zəhmət olmasa qalxaq. Mən göstərdim. Giriş gördüyünüz kimi paltar yuwandı bax bu hissəyə quraşdırılıb. Orda ütü stoludur, səliqəli şəkildə. Bunlar da hamısı qiymətə daxildir. Beləklərin də proyekti gözəldir, rahat şəkildə qalxa bilərsiniz. Evin proyekti fransuzka stil deyirlər, yəni Əslində bura mansar tipli gedir, ancaq ev sahibi deyir ki, mən kənarları təxminən 1 metr yarma e, yaxın daşla hörmüşəm. Yəni bu stil olaraq mansar sayılmır, 2 mərtəbə gedir. Burada da gördüyünüz kimi tenis stoludur, orada əlavə mətbəx yığılıb. Burdakı əşyalar da hamısı da qalır. 2-ci mərtəbənin də istili sistemi, kombi, radiatorlar quraşdırılıb. Əlavə olaraq bir yataq otağı da burdadır. Ümummilikdə 4 yataq otağı gedir. Yəni 2-ci mərtəbəni zalı da hesablasaq 5 yataq otağı sayılır. Bax bu hissəni də ev sahibi saxlayıb özü üçün iş otağı kimi. Buranın əşyalarını hələ ki gətirməyib. E, buranı da iş otağı kimi istifadə olaraq eləmək olar, çox rahat olur. Qiyməti də 275.000 manat deyilir. Bütün əşyalar qarışıq. İnşallah real müştəri olsa, qiymətə də dedi, cüzi endirim eləyəcəm. Sağ olun, var olun.